Qəribə bir hadisədir. Paşinyan razılığa gəlir, üç tərəfli görüşdə, amma onun ən yaxın kadrlarından biri Azərbaycan şəhərinə qanunsuz səfər edir. Burada məqsəd nədir? Mövcud və hazır ki Ermənistan hakimiyyətinin hədəflərindən söhbət gedir. Nəyə nail olmaq istəyirlər? Tamamilə düz qeyd edirsiniz. İlkin baxışda bir paradoks yaranır, bir ziddiyyət görünür, amma əslində bu hadisələrin bir-biri ilə çox ciddi şəkildə əlaqəsi var və mən hesab edirəm ki, 31 avqust görüşü və orada əldə edilmiş nəticələrin elə davamı kimi qiymətləndirilməlidir əslində Təhlükəsizlik Şurasının Xankəndinə qanunsuz səfərləri. Nə mənada? Biraz qəribə səslənsə də, icazənizlə mən bunu təhlil edeyim. Buyurun. Ermənistan Başnaziri səfərə gedərkən də Ermənistanda kifayət qədər sərt yola salındı. Hətta onun mühafizəsinin təşkili ilə bağlı da çox maraqlı nüanslar ortaya çıxdı. Brüsseldə onun mühafizəsi bir neçə dəfə gücləndirilmiş şəkildə təmin edildi. Bununla bağlı həm Avropa mətbuatı, həm Ermənistan mətbuatı geniş məlumatlar dərc etdi. Oradan da qeyd olunurdu, orada da görünürdü ki, bəli, Ermənistan başnaziri artıq həyatına qarşı sui-qəst edilə biləcəyi ilə bağlı ciddi təhlükələr var. Belə bir siqnallar da mövcuddur yəqin ki. Nəyə görə? Çünki bilirsiniz, məsələ ondan ibarətdir ki, bir qədər geniş yanaşaq məsələyə. Ermənistanın Azərbaycanla sülh müqaviləsi imzalaması yalnız Ermənistan və Azərbaycan arasında münasibətlərin tənzimlənməsi, Ermənistanın Azərbaycana qarşı əsassız ərazi iddialarından əl çəkməsi, Qarabağla bağlı iddialardan əl çəkməsi ilə yekunlaşmır. Bilirsiniz, məsələ ondadır ki, bu uzun yüzilliklərə dayanan və uzun yüzilliklər ərzində erməni xalqının beynini bir illüziyalar, bir xəyallar üzərində idarə etməni həyata keçirən böyük ideoloji bir prinsipin darmadağın edilməsidir. Bu, böyük Ermənistan, üç dəniz arasında böyük Ermənistan xülyasının üstündən xətt çəkilməsidir. Ermənistanla Azərbaycan arasında indiki halda müqavilənin imzalanması əslində Qriqoryan kilsəsinin, Daşnaqstun partiyasının, erməni terror təşkilatlarının, eləcə də diaspor qurumlarının böyük bir maliyyə imperiyasının, böyük bir maliyyə bizneslərinin 100 milyonların dövr elədiyi, 100 milyonlarla gəlir əldə etdikləri bir biznesin əlindən çıxılması istiqamətində atılan çox ciddi bir addımdır. Başnazir Nikol Paşinyan bunu dərk edirmi? Təbii ki, dərk edir. Nikol Paşinyan hakimiyyətə gəldiyi gündən qarşıya qoyduğu əsas məqsəd həmin bu ideoloji axının, ideoloji burulğanın içərisindən Ermənistanı çıxardaraq, bu biznes layihəsinin içərisindən Ermənistanı çıxararaq, Ermənistan dövlətini bir dövlət olaraq, bir xalq olaraq xilas etmək və mövcud sərhədlər daxilində bir dövlətin mövcudluğunu qorub saxlamağa çalışır. Ona görə də digər kənar iddialardan və Ermənistanı bir dövlət olaraq məhfi apara biləcək ideologiyalardan kənarda durmağa çalışır. Bununla da 31 avqust tarixdə əldə olunmuş ən mühüm razılaşma əslində, bir daha təkrarlayım, həmin o xülyalarda yaşatdıqları, o illüziya qurduqları böyük Ermənistan ideologiyasının üstündə xətt çəkmiş olur və demək, Paşinyan əslində nəinki Qarabağla bağlı hələ də hansısa xəyallarla yaşayan sadə vətəndaşların, Daşnaqstun partiyasının, Qriqoryan kilsəsinin və ən əsası böyük erməni diaspor təşkilatlarının planlarını puç etmiş olur. Ona görə də çox ciddi təhdidlər, çox ciddi təhlükələr var. Amma bununla yekunlaşır mı? Yekunlaşmır. Mən yekunlaşmır. İcazənizlə bir qədər də dərinə gedib bir fikir də bildirmək istəyirəm. 1878-ci ildə Osmanlı İmperiyası və Rusiya İmperiyası arasında San Stefano razılaşması imzalanıbdır. 77-78-ci illər müharibəsinin nəticəsi olaraq və məhz Fransanın, Almaniya kimi imperiyaların təhdidi ilə, təhriki ilə bu müqavilə qüvvədən salınır və yeni bir razılaşma, Berlin razılaşması imzalanır. Bu Berlin razılaşmasına ilk dəfə, 61-ci maddə, ilk dəfə Qərb imperiyalarının şərq siyasətinə erməni məsələsi daxil edilir 61-ci maddə ilə. Və məhz o dövrdən başlayaraq təxminən 150-200 il dövr ərzində həyata keçirilən Cənubi Qafqazda, Orta Şərqdə, Böyük Qərb imperiyalarının, Fransa kimi dövlətlərin siyasətlərinin, maraqlarının təmin edilməsində erməni aləti əslində Azərbaycan prezidentinin həyata keçirdiyi bu siyasətin nəticəsi olaraq Azərbaycan ordusunun 2020-ci ildə əldə etdiyi qələbə ilə bu həm də erməni məsələsinin, erməni siyasətinin, həmin imperiyaların maraqlarının üstünə xətt çəkmiş olur. Ona görə də çox gözəl dərk edir Paşinyan və onun komandası ki, birbaşa açıq şəkildə həmin qarşı tərəflərin iddialarının, istəklərinin, maraqlarından zidd olaraq Azərbaycanla birbaşa razılaşmalara getmək özlərinin hakimiyyətləri üçün çox ciddi təhlükədir. Ona görə də mən bayaq dedim ki, bu müəyyən mənada onun davamıdır. Həm də müəyyən mənada Ermənistan xalqını
revanşistlərin, Daşnaqstunun, Qriqoryan kilsəsinin və digərlərinin təsir altına düşə biləcək insanlarda hələ də müəyyən qədər öz komandasına, öz tərəfinə çəkmək üçün bu addımları atır ki, görürsünüzmü? Heç deyilə yanaşma deyil. Biz heç də Qarabağdan əl çəkməmişik. Biz Qarabağ iddiasından kənarda durmamışıq. Qarabağdakı ermənilərin təhlükəsizliyi və hüquqları ilə biz daha çox maraqlanırıq. Nəinki əks cəhbədə dayananlar. Anar bəy, mən elə müxtəlif erməni saytlarında da bəzi çağırışlara rast gəldim. Ki yenidən küçələrə çıxmaq və etirazlar etsinlər deyə bir çağırışlar var idi və daha çox insanın toplaşacağını iddia edirdi bəzi revanşist qüvvələri təmsil edən şəxslər. Bu nə dərəcədə real görsənir? Axı bir müddət uzun müddətli bir etirazlar dalğası başladı Ermənistanda. Amma görünən odur ki, həmin şəxslər istəklərinə çata bilmədilər. Bu dəfə etirazların növbəti dalğası başlayarsa, Paşinyan hökuməti bunun altından necə çıxacaq? Məsələ ondadır ki, Ermənistanda hakimiyyəti dəyişməyin bir neçə yolu var. Bunlardan biri küçələrdə kütləvi şəkildə xalqın etirazını təmin etməklə, təşkil etməklə hakimiyyətə təzyiqləri artırmaq və bununla da istifaya nail olmaqdır. Aprel ayının, bəli, qeyd etdiyiniz kimi, bu ilin aprel ayının 25-dən başlanan oturaq aksiyalar təxminən ay yarım, iyunun əvvəllərinə qədər davam etdi, amma heç bir praktik nəticələr doğura bilmədi. Bunun başlıca səbəbi ondan ibarətdir ki, bu mitinglərin keçirilməsi, bu etiraz aksiyalarının təşkil olunmasında əsas qüvvə Rusiya çıxış edirdi və Rusiyanın heç də hədəfi indiki halda Ermənistanda hakimiyyət dəyişikliyinə nail olmaq deyildi. Daha çox Ermənistandakı mövcud hakimiyyətə təsir etməklə Ermənistanla Azərbaycan arasında may ayının 22-sində keçirilən Brüssel formatı çərçivəsində 3-cü görüşdə əldə olunmuş mühüm nəticələrdən biri kimi birbaşa ünsiyyətin, Ermənistanla Azərbaycan arasında birbaşa ünsiyyətin qarşısını almağa istiqamətlənmiş addım idi və böyük mənada da buna nail ola bildilər. Yəni, daha çox 22 may görüşünün nəticələri sabotaj edildi həmin dövrdə Ermənistandakı müxalif qüvvələr və onlardan qorxaraq Ermənistan hakimiyyəti tərəfindən. Amma təbii ki, indiki vaxtda belə bir proses Ermənistanda yenidən başlanıla bilər. İkinci bir yol hakimiyyətdən uzaqlaşdırılmağın parlament yoludur. Yaxşı haldır ki, Ermənistanda müxalif qüvvələrin parlamentdə Paşinyanı hakimiyyətdən uzaqlaşdırmaq üçün səs çoxluğuna sahib deyirlər. Ən az indiki halda 20 deputat hakim partiyadan öz sıralarına çəkməyə çalışmalıdırlar. Ermənistan cəmiyyətində əks qüvvələrin sosial bazası o qədər də geniş deyil. Çünki Ermənistanda xalq, seçici hələ ki Nikol Paşinyana real alternativ görmür və Ermənistanın xilas yolu kimi də hələ ki Paşinyan və onun komandasını görür. Bu mənada mən hesab edirəm ki, növbəti aksiyaların başlanılması, proseslərin Ermənistanla Azərbaycan arasındakı münasibətlərin tənzimlənməsi prosesinin axınına müəyyən mənada təsir edə bilsə də, bütövlükdə prosesləri ləngitmə, bütövlükdə proseslərin qarşısını alma və ya Ermənistanda ciddi dəyişikliklərə gətirib çıxara bilməyəcəkdir. Və sonda sülh sazişi ilə bağlı sizin də fikirlərinizi öyrənmək istəyirəm. Prezident İlham Əliyev İtaliya qəzetinə müsahibəsində də vurguladı ki, bəs yaxın bir neçə ayda sülh sazişi imzalana bilər. Hətta Xarici İşlər Nazirlikləri xətti ilə sülh sazişinin mətni üzərində də işlər gedəcək. Siz nə düşünürsünüz və yaxın bir neçə ay üçün bu sülh sazişinin imzalanması nə dərəcədə real görsənir? Yəni, mövcud şəraitə baxanda hansı şərhləri vermək olar? Mən hesab edirəm ki, 4-cü Brüssel formatı çərçivəsində keçirilən görüş çox mühüm, öncündən əvvəlki görüşlərdən çox mühüm nəticələrlə yadda qaldı. Bir sıra istiqamətlər, razılıqlar əldə olundu, amma ən mühüm nəticələr mən hesab edirəm ki, Ermənistanla Azərbaycan arasında münasibətlərin tənzimlənməsi baxımından atılacaq addımlara konkret vaxtların qoyulması idi. Çünki ondan əvvəl keçirilən görüşlərdə Ermənistan tərəf konkret vaxt öhdəlik götürmürdü və buna görə də prosesi mümkün qədər uzatmağa çalışırdı. Məsələn, 22 may görüşündə razılaşdırılmışdı ki, avqust ayının əvvəllərində liderlər arasında növbəti görüş keçirilsin və ona qədər də kifayət qədər Ermənistan tərəfindən atılacaq addımlar vardı. Məsələn, Qarabağdan silahlı qüvvələrin, Ermənistan silahlı qüvvələrinin qalıqlarının çıxarılması ilə bağlı. Amma bu prosesdə Ermənistan əməli addımlar atmadığı üçün, real addımlar atmadığı üçün Azərbaycan Prezidentinin də qeyd etdiyi kimi biz görüş xatirinə görüş keçirmək istəmirdik. Biz artıq predmetli görüş və nəticə yönümlü görüşlə
maraqlıydı. Ona görə də artıq bu görüşdə, görüşdən əvvəl xatırlayırıqsa Avropa Şurası, İttifaqı Şurası Prezidenti Charles Michel Azərbaycan Prezidentinə zəng edərək görüşün gündəli ilə bağlı da müzakirələr aparmışdı. Yəni Azərbaycan təkid edirdi ki, predmetli və nəticə yönümlü görüş keçirilməlidir. Bu görüşdə də praktik, real addımlara istiqamətlənən nəticələr əldə olunmayacaqsa bu görüşün keçirilməyinə ehtiyac yoxdur. Və bu mənada Xarişlər Nazirləri səviyyəsində bir ay müddətində görüşün keçirilməsi və hikmət müəllimdə qeyd etdiyi kimi noyabrın axırlarına qədər liderlər səviyyəsində növbəti görüşün keçirilməsi sülh məsələsi ilə bağlı, sülh razılaşması ilə bağlı ciddi bir ümid yaradıbdır. Amma təəssüf ki, bu günə qədər əldə olunmuş həm Brüssel formatı çərçivəsində, həm də Moskvanın, Rusiyanın vasitəsilə keçirilən görüşlərdə əldə olunmuş razılıqların Ermənistan tərəfindən daim uzadılmasına edilən cəhdlər müəyyən təbii ki, suallar doğurur və mən hesab edirəm ki, Azərbaycan Prezidentinin qeyd etdiyi kimi Ermənistan tərəfindən də Azərbaycanın göstərdiyi iradiyə uyğun ona alternativ iradə ortaya qoyularsa bu razılıq, bu saziş imzalana bilər və ya ən azı mətn hazırlana bilər. Amma mən hesab edirəm ki, yaxın bir neçə aylar ərzində Ermənistan tərəfindən bu qədər real, bu qədər ciddi və iradiyə əsaslanan addımların atılması o qədər də təəssüf ki, real deyil.